Əziz tamaşaçılarımız, biz sizə Azərbaycanda ilk dəfə olaraq Silk Plaster ipək tərkibli aboylar haqqında məlumat vermək istərdik. Bizim məhsullar aboyda, ipək tərkibli aboylar Rusiya istehsalıdır. Ekoloji təmiz bir məhsuldur, heç bir kimyəvi qatqısı yoxdur. Bu məhsulları digər məhsullardan, yəni adi kağız aboylardan fərqləndirən cəhətləri yəni çoxdur. Məsələn, vurulma qaydasında tam fərqlidir. Tərkib hissəsi tamamilə fərqlidir. Tərkibinin bir çox hissəsini ipək, yəni sintetik ipək deyil, barama ipəyidir. İpəkli ağac sellulozası və yapışdırıcıdan ibarətdir. Həm də heç bir hamar səthi, yəni bölgü xətti olmur. Məhsullarımız həm evlər üçün, uşaq otaqlardır, restoranlar, şadlıq sarayı, ofislər, ekoloji təmiz olduğuna görə istənilən yerə vurula bilər. Digər üstün cəhətləri məhsulumuzun nəmişliyə davamlı olmasıdır. Tərkibində kağız olmadığına görə nəmişlikdən qorxmayan. Məhsulumuz səs və istilik izolyasiyalıdır. Paçka torbalarda olur, 1 kilogram, kilograma yaxın. Hər bir paçka, paket 4 kvadrata, 4,5 kvadrata.